Logaritmik tənlik verilmişdir. İlk öncə həll etməzdən əvvəl 1 bölünsün loqarifmə 3 əsasdan x-i, loqarifmadakı 1 bölünsün loqarifmə a əsasdan b-ni biz bərabər də loqarifmə b əsasdan a şəklində yaza bilərik. Bu səbəblə tərsini yazaq. Loqarifmə x əsasdan 3, üstə gəlinsin loqarifmə x əsasdan 9 bərabərdir 6-ya. Loqarifmə də əsaslar eyni olub toplandıqda biz onları vururduq. Loqarifmə x əsasdan 3 vur 9, yəni 27 bərabərdir 6. 27-nin 3-ün kubu şəklində yaza bilərik. Loqarifmə x əsasdan 3-ün kubu bərabərdir 6-ya. 3 qarşıya keçəcək kub, yəni dərəcəmiz. 3 vurulsun loqarifmə x əsasdan 3 bərabərdir 6-ya. Hər tərəfi 3-ə ixtisar aparsaq 2 qalar. Deməli x-in kvadratı bərabərdir 3 yaza bilərik. Yəni x bərabərdir kök altda 3 və ya elə birbaşa burdan da x üstü 6 bərabərdir 27 yazıb, sonra x üstü 6 bərabərdir 3-ün kubu, hər tərəfi 3-cü dərəcədən 3-də 1 dərəcəyə daha doğrusu 3-cü dərəcədən kök alsaq hər tərəfdən, yenə x kvadrat bərabərdir 3 alınır, bu da yenə x bərabərdir kök altda 3 verər.